Şəxsi tikili, bağlı, bağçalı 3 sot torpaq sahəsində çox ideal bir həyət evi təqdim edirəm sizlərə. Təcili olaraq satıldığı üçün qiymət möhtəşəm bir qiymət. Əsas asfalt yola cəmi 300 metr məsafədə 3 sot torpaq sahəsində tam paket kupçalı, ideal qoşa daşla tikilmiş avtomatik jalüz qapı, bir sözlə mükəmməl bir həyət evi. Həyətində besetkasına qədər. Evin tərəflərinə keçmək rahatlıqla mümkündür. Yerdən kürsülüdür. Bir daha həyət hissəsinə baxın, baxın. Belə bir gözəl, geniş, tam olaraq sənəddə 3 sotdur. Evin və torpağın çıxarışı hazır əldədir. Alqı-satqıya birbaşa gedir. Həyətində müxtəlif növ meyvə ağacları, evin kənarında əlavə avadanlıqlar yığılması üçün ərazi, kombi otağı, bütün kommunallar 24 saat fasiləsiz olaraq verilir. Baxın, həyətində gözəl bir besetka, istirahət güşəsi, çox mükəmməl bir həyət evidir, dəyərli izləyicilər. Baxırsınız evimizə, şəxsi tikili, ideal bir həyət evi. Otaq ölçüləri də çox gözəldir. Evimiz özü 110-120 kvadrat metrdir. Həyəti isə ümumi olaraq çıxarışda 3 sotdur. Yerdən də kürsülüdür. Qalxırıq evimizin içəri hissəsindən, mən sizə təqdimata davam edim. Daxil oluq evimizin içərisinə. Geniş bir dəhliz görürsünüz, gözəl, işıqlı. Evimizin istilik sistemi kombidir. Əlavə olaraq İran peçi də qoyulub. Solda mətbəximizdir. Mətbəx mebeli yığılıb. Demək olar ki, evdə yaşayış olmayıb. Geniş mətbəx, dörd bir tərəf qoşa daş. İrəlilədikdə sağda möhtəşəm bir zal. Təxminən 30 kvadrat metrə yaxın möhtəşəm bir zal. 2 pəncərəsi var, qoşa daş və gördüyümüz bütün əşyalar qalır. Bir daha qeyd edirəm. Abşeron rayon Saray qəsəbəsində yerləşir evimiz. Saray postu yaxınlığında Bakı-Sumqayıt yolundan 250-300 metrlik məsafədə. Tam olaraq asfalt yolun kənarında. Hündür, quru bir ərazi, ideal bir təklif. Bu bizim birinci yataq otağımız, otaq ölçüləri də möhtəşəmdir. Özünə məxsus pəncərə. Bu bizim ikinci yataq otağımız, müstəqil pəncərəsi, evin işıqlandırması tam olaraq qaydasında. Hamam sanuzellərimiz ayrı-ayrılıqda. Burada hamam otağı, burada isə sanuzel. Qiymət ideal bir qiymətdir. Açıqlama bölməsində qeyd olunacaq. Ətraflı məlumat almaq üçün buyurun bizimlə əlaqə saxlaya bilərsiniz. 050 521 41 88 nömrəsi bizim əlaqə nömrəmizdir.